yine de həmin bu yol bağlıdır. Heç bir bərpa işləri burada getmir. Artıq necə vaxt keçib son dəfədən? 4 ay var, 4-5 ay olar. Yine de bak, bu vəziyyətdə pul verməlisən ki, deməli sədələrəkdən etməlisən. Sədərək ticaret mərkəzinin deməli yoluna istifadə edərək, yəni bu bileti alaraq 50 qəpikdir bunun qiyməti və digər istiqamətdə biz bunu ödəyəcəyik. Bunu da mən göstərəcəyəm. Lakin əsas magistral yolu, yəni Bakı-Astara hələ də bağlıdır. Təsəvvür edə bilərsiniz, gün ərzində nə qədər yüzlərlə, bəlkə də millərlə, nə millərlə, bəlkə də 10 millərlə maşın keçir buradan. Onu vururuz, deməli. Bəlli qəpiyə və sizə özəl bir məbləğ yaranacaq. Sitaboru gözləyirik burada. Devam edelim. Buyuruz, çatırıq burada biz Sədərəkin çıxışına. Salam xanım. Bu ata işləyəcək bura. Ha? Kız çeynə çeynəş mənə cavab verir. 8 çeynəyə çeynə qadın bu orurduq ayında hətta mənə sualıma cavab vermək belə istəmir. Baxaq görək hansı pula, hansı yola biz deməli ödəniş etdik. Adətən Avropa ölkələrində pullu yollar pulludur, avtobanlar. Orada yəni həmin pullar həmin yolların deməli bərpasına və keyfiyyətli yolun, yəni bərpasına dair yol vergisi kimi deməli toplanılır. Bizdə isə bu 50 qəpik bax bu yol üçün toplanır. Keçən səfərdə bir neçə ay buna öncə gələndə də mən artıq bu yolu çəkmişdim, bunun vəziyyətini çəkmişdim. Yəni həmin yoldur. Heç bir şey dəyişiklik yoxdur. Eyni bax belə vəziyyətdədir. Yaşan mənzərəli də biz seyr edirik. Bu da yəqin ki tur paketdə daxildir bu 50 qəpiyin tur paketinə. Bu gözəl bir mənzərədir. Siz də görürsünüz. Bunlar hamısı 50 qəpiyə daxildir. Və gözəl bu yoldan biz deməli istifadə edirik. Pullu yoldur. Bax belə. Bu yol deməli bina ticaret mərkəzinə qədər bax bu gündədir. Və burada yoldan gün ərzində minlərlə, bəlkə də o minlərlə maşınlar deməli bir keçir. O maşın altı dəydi. Görürüz, o qədər alçaq maşın olmadığı halda bunun altı dəyir. Kimsə buna aydınlıq getirə bilərmi? Niyə bu neçə ay ərzində bu yol hələ də deməli bağlıdır? Heç bir texnikanı olmadığı halda, heç bir işlər getmədiyi halda niyə məhz biz bu aylar ərzində bu yoldan istifadə edirik? Bu
çox keyfiyyətli və mənzərəli yoldan biz istifadə edirik. Baxın, o görün yolun vəziyyətinə baxın. Bax bu qədər. Baxın, izləyin, paylaşın və ümid edirəm ki, kimsə bu suallara cavab verə biləcək. Sağ olun.